Azərbaycan intibah mədəniyyəti tarixinin başlanğıcı 12-ci əsrdən götürülür. Amma bu tarix ötən əsrin 60-cı illərinin sonlarından başlayaraq təkrar olundu. Heydər Əliyevin Azərbaycan Komünist Partiyasının birinci katibi seçilməsindən sonra ölkənin mədəni həyatı tamam dəyişdi. Yeni Azərbaycan intibahı başlandı. Ən əsası Azərbaycanlı təfəkkürünə milli mədəniyyət anlayışı daxil oldu. Sovet dövründə milli mədəniyyətlərin yaradılması anlayışı ideoloji cəhətdən yasaq idi. Amma Heydər Əliyev ən məsuliyyətli işi çiyinlərinə götürdü. Moskvanın diktəsinə və tələblərinə baxmayaraq, mədəniyyət və incəsənət xadimlərimizin yaratdığı əsərlərin həyata vəsiqə almaq hüququnu özü müəyyənləşdirdi. Çünki Heydər Əliyev bilirdi ki, milli dövlətçilik dəyərlərinin əsasını sağlam düşüncəli mədəniyyət təşkil edir. Hər bir mədəniyyət xadimi onu özünə dayaq hami hesab edirdi. Heydər Əliyev bütün premyeralara şəxsən gedib baxar, öz fikirlərini yaradıcı heyətlə bölüşərdi. Haqlı iradlar bildirər, tamaşanın gələcək taleyi ilə bağlı planlardan danışardı. Hər kəs heyrətə düşürdü. Dövlət başçısı kimi gərgin və məsuliyyətli bir postda əyləşən insanın fiziki və mənəvi potensialı görünə qədər güclü və genişdir ki, hər bir sahəyə bərabər qaydada zaman ayıra bilir. Bu heç də bütün siyasi liderlərə xas olan cəhət deyil. Bu yalnız fenomenlərə məxsus xüsusiyyətdir. Milli mədəniyyətləri də elə fenomenlər yaradır. Digər tərəfdən Heydər Əliyev üçün mədəniyyət anlayışı təkcə səhnə, ekran, tablodan ibarət deyildi. Heydər Əliyev mədəniyyəti həyatın bütün sahələrində görürdü və bəlkə də onun mədəniyyətə göstərdiyi diqqət bundan irəli gəlirdi. Kiçik bir statistikanı qeyd edək. 1969-cu ilə qədər Azərbaycanda 12 peşəkar teatr və cəmi 5 konsert müəssisəsi vardı. Rəsm qalereyaları isə ümumiyyətlə mövcud deyildi. 2003-cü ilin statistikasına əsaslansaq görərik ki, artıq ölkədə teatrların sayı 27-yə, konsert müəssisələri isə 13-ə çatmışdı. 30-dan artıq rəsm qalereyasının açılması da məhz Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi dövrə təsadüf edir. Heydər Əliyev tez-tez deyirdi ki, qloballaşan dünyada Azərbaycan Respublikası və azərbaycanlılar özünün maddi, mənəvi və intellektual potensialına uyğun layiqli yer tutacaqlar. Onun təşəbbüsü ilə Parisdə UNESCO-nun mənzil qərargahında Məhəmməd Füzulinin, Qara Qarayevin və Kitab-ı Dədə Qorqud dastanının yubileylərinin yüksək səviyyədə keçirilməsi bu potensialı bir daha dünyaya nümayiş etdirmiş oldu. Heydər Əliyev Azərbaycan mədəniyyətinin hamisi idi və bununla daim qürur duyurdu.